Leş Tofiq, Beluga Tahir, Volk Qədir. Məmundur ki, onları ləqəblə tanıyırlar. Belə ləqəblər niyə qoyulur? Şəxsiyyətini eyniləşdirmək mümkün olmasın. Evlərin sığortası məcburi olacaq. Harda elətdirlər, nətər elətdirlər. Kimləri cərimə gözləyir? Cərməni ödəməklə iş bitmir. Qaz xətləri niyə tez-tez zədələnir? Maşın girir, vurur, durban, əyi. Borular mı düzgün çəkilməyib? Belə həqiqətən də pisdir. Bunların hamısını müzakirə edəcəyik. Hər səhər 7:30-da sizi burada gözləyəcəyik.